Özünə çox sual vermək lazım deyil. Bu qırxayaq sindromu və yaxud paradoksudur. Qırxayaqdan soruşublar ki, ayaqlarını necə hərəkət etdirir, bu qədər ayağa sahibsən, necə hərəkət edirsən? Bundan sonra qırxayaq gəzə bilməyib. Bunu həm fəlsəfi olaraq, həm də ədəbiyyatda tətbiq edirlər. Albert Camus deyir ki, məhz bu qırxayaq sindromu nədir? Özümə sual verdim ki, bəs necə yaşayırsan, nə üçün yaşayırsan, həyatın mənası nədir və bundan sonra yaşaya bilmədim. Yəni, nəyisə sorğuluyursansa əgər, artıq onu əvvəl kimi eləyə bilmirsən. Məhz bu paradoks, bu sindrom, belə deyək, qırxayaq sindromu buradan qaynaqlanır. Ədəbiyyatda da geniş şəkildə dediyim kimi yer verilir buna. Məsələn, məşhur türk şairi Cəmal Sürəyyanın bir ifadəsi var, özünü təqdim edərkən. Cəmal Sürəyya deyir ki, 1931-də doğuldum, 1937-də anam öldü, 1944-də Dostoyevski ilə tanış oldum, onu oxudum və o gün bu gündür heç bir daxili rahatlığım yoxdur. Məhz Dostoyevski ilə tanışdığı onun bəzi suallara necə deyək, itib və buna görə də o da qırxayaq sindromundan əziyyət çəkir. Fəlsəfədə, sosiologiyada və psixologiyada bu qırxayaq sindromuna müxtəlif cür yanaşılır. Məsələn, elə başlayaq psixologiyadan. Psixoloq George Hamri bildirir ki, bir işin baş verməsi avtomatik hal alıbsa əgər, ona əlavə soru-suallar vermək işin gedişatına mənfi təsir edir, neqativ təsir edir. Məsələn, işdən çıxıb evə çox avtomatik şəkildə, spontan olaraq yeriyirsən və gəlib evə çatırsan. Lakin bu yolu necə getdiyini özünə soruşsan, bəlkə də hardasa bir yerdə ilişib qalacaqsan. Yəni, bu cür spontan baş verən şeylərə niyə sualını vermək məhz qırxayaq sindromunu doğurur. Eləcə də sosiologiyada filosof Karl Popper bildirir ki, bir işin gedişatına çox müdaxilə etmək o işi axsadır. Buna görə də bu qırxayaq sindromundan əziyyət çəkməmək üçün çox sual vermək lazım deyil. Eləcə də qırxayaq demişkən, dəyişik film tövsiyəsi istəyənlər İnsan Qırxayağı kinosuna baxa bilərlər. Burada bir həkimin insandan özünə qırxayaq düzəltməsi ideyasından bəhs edilir.